Əvvəllər autizmli uşaq 1000-də bir doğulurdu. İndi rəqəmlər yüzdələrə yüksəlib. Səbəb isə ətraf mühitin çirklənməsi və qidaların keyfiyyətsiz olmağıdır. Bu sözləri 196.8 YouTube kanalında qonaq olan Professor Oytun Ərbaş deyib. Misirli alimlər isə autizmli uşaqlarda bağırsaq mikrobiomunda fərqlər aşkar edib. Xüsusi bağırsaq bakteriyaları aşkar edən araşdırmanın nəticələri Scientific Reports jurnalında dərc olunub. Tədqiqatda autizm spektri pozuntusu olan uşaqlarda bağırsaq mikrobiomunda dəyişikliklərlə mədə bağırsaq simptomları arasındakı əlaqə araşdırılıb. Bu uşaqlarda bağırsaq bakteriyalarındakı dəyişikliklər, xüsusən də psixobiotiklər autizmin şiddətinə təsir göstərə bilər. Bununla belə alimlər bildirib ki, bu tapıntıları təsdiqləmək üçün əlavə tədqiqatlara ehtiyac var. Autizmin müalicəsi üçün probiotiklərdən istifadə etməzdən əvvəl fərdi bağırsaq mikrobiomu profillərini nəzərdən keçirmək vacibdir. Çünki probiotiklər hər bir insana fərqli təsir göstərə bilər deyə Misirli alimlər vurğulayıb.